2020-ci ildə Azərbaycan ordusu qələbə qazandıqdan sonra işğaldan azad edilən rayonlara hərbi hissələr dislokasiya olundu. Hazırda həmin ərazilərdə Müdafiə Nazirliyinin döyüş növbəçiliyi postları və dayaq məntəqələri mövcuddur. Kəlbəcərdə yerləşən döyüş növbəçiliyi postu bu prosesin əyani sübutlarından biridir. Post Göyçə Mahalı və Kəlbəcər rayonu birləşdirən zod aşırımı istiqamətində ən yüksək zirvədə yerləşir. Dayandığımız bu zirvə heç bir ölçü vahidi ilə hesablanmır. Baxmayaraq ki, dəniz səviyyəsindən 3270 metr yüksəkdəyik. Bura yüksək olsa da nə nəfəsimiz təngir, nə də hava azlığından əziyyət çəkirik. Çünki bura bizim üçün ən uca zirvədir. Azərbaycan-Ermənistan dövlət sərhədindəyik. Ərazidə həm də zod qızıl yataqları da yerləşir. Qızılın qiyməti dəyərli olsa da burada ən dəyərli vətən torpağıdır. Burada vətənin hüdudları qanla, canla qorunur. Ona görə də dayandığım bu zirvənin vacibliyini diqqətinizə çatdırmaqda biraz çətinlik çəkirəm. Burada xidmətdə olmaq, vətənin keşiyində dayanmaq heç də asan deyil. Yüksəliyin relyefi eləcə də iqlimi xeyli mürəkkəbdir. Zod sözü Azərbaycan dilində iti uclu, möhkəm mənalarında işlədilir. Bu posta xidmət edən hərbi qulluqçularımız sözün həqiqi mənasında sadaladığımız ifadələri özü-özlüyündə cəmləşdirirlər. Posta dövlət sərhədi boyunca vətəni sərhədsiz sevənlər xidmət edir. Əskərlər qarşı tərəfi mütəmadi nəzarətdə saxlayırlar. Vətənin keşiyində duran bir əskər kimi qürurluyam. Bu bizə bir qürur hissidir. Mən əskər Cəfərov İmran, Sumqayıt hərbi komandanlığından gəlmişəm. Cənab Ali Başkomandamızın rəhbərliyi altında işğaldan azad edilmiş torpaqlarda xidmət edirik. Bu bizim üçün qürur hissidir. Necə deyərlər, vətən sağlamlıq kimdir, dəyərli itiləndə bilinir. Şükür Allah bizim sağlamlığımızda, vətənimizdə yerimizdədir. Neçə müddətdir burada xidmət edirsiniz? Mən hərbiyə 6 ayda gəlmişəm. 3 aydır ki, Kəlbəcər rayonunda xidmət edirəm. Burdan ailənizə nə demək istəyirsiniz, yaxınlarınıza? Fəxr eləsinlər ki, o evladı belə rayonunda xidmət edir. Hər kişiyə nəsib olunur. Posta hərbi qulluqçular üçün müvafiq texnika avadanlıqlarla təchiz olunmuş xidməti otaqlar yaradılıb. Bu cür yüksək şərait dövlət sərhədlərimizin daha etibarlı mühafizə olunmasına bilavasitə təkan verir. Əskər və zabitlərin qida təminatı da lazımi səviyyədə təşkil edilib. Əskərlər vaxtı-vaxtında dadlı yeməklə və isti çörəklə qidalanırlar. Mən bugünkü günü fəxr edirəm ki, mən Kəlbəcər rayonunda xidmət edirəm. Nəinki Kəlbəcər, Laçın, Şuşa, bütün yerlərimizdə fəxr edirəm ki, biz xidmət edirik. Gündə 3 dəfə isti yeməklə təminat olunuruq. Heç bir problemimiz yoxdur. İsti yerimiz var. Biz yaxşıyıq. Heç kim bizim üçün narahat olmasın. Hər şey yaxşıdır. Neçə müddətdə ailəndən uzaqsan? 9 aydır. Buradan ailənə, yaxınlarına nə demək istəyirsən? Ailəmə onu bildirmək istəyirəm ki, hər şey yaxşıdır. Heç nədən narahat olmasınlar. Oğlu sağ-salamatdır və hərbi xidmətdən başa vurub evinə qayıdacaq. Ordunun psixoloji hazırlığı da yüksək səviyyədədir. Çünki hərbiçinin psixoloji hazırlığı bilavasitə onun vəzifə borclarını yerinə yetirməyə təsir edən amildir. İstər zabit, gizir, müddətdən artıq və əskərlərimiz qürurla gördüyünüz ərazidə xidmət edirlər. Şəxsiyyətim mənə psixoloji vəziyyəti yüksək səviyyədədir. Hər an, hər dəqiqə növbəti tapşırığı yerinə yetirməyə hazırdırlar. Bütün şəxsi heyət bütün təminatla təmin olunub. Təbii ki, təminatın yüksək səviyyədə olması şəxsi həyatın mənə psixoloji vəziyyətinin yüksək dərəcədə saxlanılmasına böyük təsir göstərir. Həmçinin Ali Başkomandanın hər dəqiqə orduya göstərdiyi diqqət və qayğı göz qabağındadır və biz də təbii ki, ön xəttdə, ön mövqeydə xidmət etməkdən qürur duyuruq. Döyüş növbəçiliyi postları ilə yanaşı zod aşırımı istiqamətində dayaq məntəqəsi də mövcuddur. Yüksək dağ şəraitində xidmətin öz özəllikləri və çətinlikləri var. Əsas kazarmaların şəraitə uyğunluğu və qidalanmadır. Hərbiçilərimiz dağ şəraitinə uyğun olaraq lazımi qədər kalori alır. Eləcə də hərbiçilərə vitaminli həblər və meyvə şirəsi də verilir. Kazarmalarda xidmət üçün lazım olan bütün yardımçı otaqlar da var. Dayaq məntəqəsində xidmət edən əskərlər dərs saatlarına uyğun olaraq təlimlə məşğuldur. Cənab mayor, vəli şəxsiyyəti nar yeməklə tutulmuşdur. Vəli növbətçi əskər Söylov. Psixoloji hazırlıq şəxsiyyət üçün önəmlidir. Şəxsi heyətin psixoloji hazırlığı möhkəmləndirilməsi üçün şəxsiyyət hər gün günün planı, məşğələlər və ictimai siyasi hazırlıq keçirilir.
Kəlbəcərə dislokasiya olunan hərbi hissələrdə, əsgər yataqxanalarda ən müasir standartlara cavab verən şəkildə qurulub. Burada qış və yay rejiminə uyğun olaraq xüsusi təminatla təchiz olunur. Şey qaydasında da yeni avadanlıqlarla təchiz olunub buralar. Yəni, heç bir problem olmur. Çöldə soyuq olsa da, yəni içəridə bizim bütün şəraitimiz var. Yəni biz üçün sağ olsunlar bütün köməkliyi eləyiblər. Yəni biz üçün heç bir çətinlik yoxdur. Bugün işğaldan azad olunan ərazilərdə Azərbaycan vətəndaşı adına layiq olmağa çalışan milliyyətindən asılı olmayaraq hər kəs torpaqlarımızı qoruyur. Bu səbəbdən Kəlbəcər dağlarında Niki adını eşidəndə təəccüblənmədim. Nikita Xramov əslən rusdur. Tezliklə xidmətini başa vurub evə qayıdacağı günü gözləyir. Millətim rus olsa da mən Azərbaycan vətəndaşıyam və Kəlbəcərdə xidmət etməyə fəxr edirəm. 9 aydır Kəlbəcər rayonunda xidmət edirəm. Hər cür təminatla təmin edilmişik, hər şeyimiz yaxşıdır, qaldığımız yer şəraitimiz yaxşıdır. Fəxr edirəm ki, Azərbaycan Respublikasının qalib ordunun əsgəriyəm. Buradan ailəmə deyirəm ki, mənə görə heç narahat olmasınlar, burada hər şey yaxşıdır, heç ürəklərini sıxmasınlar. Tam əminliklə deyə bilərik ki, əsgərlərimiz hər zaman döyüşə hazır, peşəkar döyüşçülər kimi yetişirlər. Dəmir yumruq hər yerdədir və hər zaman yenə də düşmənin başına enə bilər.